bana paralar. Gidim oraya, oraya gidim. Gidim görüm harya, harda ölüm. Ben oraya paralar. Bakam görüm, ben balım harda, harda, harda kan tökülüm. Yalıyam çıkam. Bəli, bu torpaqlara ayaq basarkən bir daha düşünüb onun qiymətsizliyini anlamaq lazımdır. Tək vətən deyil, həm də anaların can parçasıdır bu torpaqlar. Şəhid Hüseynov Vüsal Hüseynoğlu 1 yanvar 1999-cu ildə Gədəbəy rayonunun Nova İvanovka kəndində doğulub. 3 ay idi ki, müddətdən artıq hərbi xidmət keçirdi. Vətən müharibəsində bir dəfə yaralansa da təkrar döyüşə qayıdıb. Xocavənd uğrunda gedən döyüşlərdə canını fəda edən Vüsal Hüseynov haqqında ailəsi danışır. O gəlib heç burada yaralandığını demədi. Ama ilk maaşını aldı. 3 aydır hərbiyə girmişdi. Elə bir sentyabrın 1-i girdi. Sənədlərini avqusta düzəltdirdi. Sentyabrın 1-dən hərbiyə girdi. Bir ayının maaşını aldı. Gəldi mama bazarlıq elədi. Hər bir şey bütün mamamın bazarlıqlarını aldı, qoydu. Dedi ki, mama, indiyənə qədər sən mənə baxmısan, indən sonra pis günün olmayacaq da belə xoş günün olacaq. Gəldi, hər bir bazarlığını elədi, töydü, getdi. Mamama kartını verdi, pulunu verdi ki, mama, gedirəm müharibəyə, qalmıram, vətəndardadır, dura bilmərəm. Getdi müharibəyə. Elə bil ki, getdi, dedi ki, mama, ola bilsin ki, mən şəhid olaram. Ola bilsin dedi, şəhid olaram deyir. Mən şəhid olsam heç vaxt ağlama, şəhidlik deyir. Şəhidlik heç bir adama qismət olmur. Çox adam onun arzusundadır. Keşke Allah o gündən mənə də versin. Dedi ki, mama, biz indiyənə qədər çox zülümlərlə böyütmüsən, çətinliklərlə böyütmüsən. İndi mənim də borcum odur ki, səni. İndi bu ev tikiləndə, indi gördünüz də biz o bir evdə qalırdıq. O evdə böyümüşük, o evdə böyə başa çatmışıq. Buranı da sağ olsunlar. Bizim Gədəbəy oğullarımız dikdi. Allah canlarını sağ eləsinlər. Prost ama nə tər deyim, özü qardaşımın dikmişdi buranı. Dikmişdi, yarım çıx qalmışdı. Ömrü kimi, bütün arzuları kimi, hər bir şey yarım qaldı. Ən çox zəhmətlə onları böyüdən anasından nigaran qalırmış Vüsal. Anası üçün dikdirdiyi ev yarım çıx qalsa da, bir xalqın ürəyində taxt qurmağı bacardı.